Salam hörmətli müəllimlər, xoş gördük sizləri. Mən Hafiz Yaqublu. Bu günləri sizlərlə ümumi sınav 16-dan ixtisas riyaziyyat suallarının izahına baxacağıq. Birinci sualdan başlayırıq. Sualda deyir ki, ailədə doğulan 5 uşaqdan heç olmasa ikisinin qız olması ehtimalını tapın. Deməli, adam deyir ki, heç olmasa ikisinin qız olması ehtimalı. Bu adam nə vaxt həsəbləşir? İki, bu adam deyir ki, heç olmasa ikisi qız olsun. Tutaq ki, oğlan, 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 kız olsa bu adam istediği olmayacak. Ama kız, kız olsa bu adam istediği olacak. Gel bunun istemediklerini tapaq. Bunun istemedikleri oğlan, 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 kız, bir kız istemir. Veya hamısı oğlan olsa bu adam hislenecek. Çünkü adam deyir ki, heç olmasa ikisi kız olsun. Bunları istemir. İstemir. Gəlin bunları istemediklerinin ehtimalını tapaq Bernoulli ilə. 4 oğlan olması kombinizon 5 nəfərdən 4. Bir uşağın oğlan olması ehtimalı 2-də 1-dir. 4. Olmama ehtimalı da 2-də 1-1. Bu olur 32-də 5. İndi 4-ünün də 5-inin də qız olması. Kombinizon 5-dən 5, daha doğrusu oğlan olması 2-də 1 üstü 5, olmaması 2-də 1 üstündə 0. Bu da eləyəcək 32-də 1. Bunların olmaması, yəni belə istəmədiyi hallar edir, 32-də 6, 16-da 3. Ümumi haldan istəmədiyi halları çıxaram, yerdə qalacaq 16-da 13. C bəndi. Deməli, bizim bildiyimiz qaydalardan aksinus sinus olsaydı, bunlar bir-birini aparacaqdı, qalardı, tutaq ki, deyirəm, nəsə qalardı. İndi biz burada içeride kosinusu çevirim sinusa ki, mənim işim yarasın. Gəlin kosinus 11-i çevirək, amma elə eləyək ki, bunu belə yazıq da, aksinus kosinus 11 deyil bu. Bunun qiymətləri bulasıdır, mənfi pi böl 2, pi böl 2-yə düşsün. Yəni, mənfi 90 dərəcə ilə, 90 dərəcə kimi də baxa bilərsən, dərəcə ilə yazacaq. 1 radianımız, 1 radianımız 57 tam onda 3 dərəcədir. 57 tam onda 3'ü 11'ə vursam 630 tam onda 3 eləyəcək. 630 tam onda 3'dən 360'ı çıxır. Məsələn, bunun işarəsini təyin eləmək istəyirəm. Bundan çıxaram 360'ı. Tutaq ki, eləyəcək bu. 200, altında çıxaq ki, 360'ı eləyəcək 270 tam onda 3. Fikir verirsə, hara düşəcək bu? 4-cü qrupa düşəcək. Yəni, kosinus 11 necə imiş? Müsbət ədədəymiş. Birinci bunu tapdıq. İndi biz burada bunu sinusa çevirmək istəyirik. Kosinus sinusa 90 dərəcə ilə çevirə bilərəm və ya 270 dərəcə ilə çevirə bilərəm. Mən məsələn burada, belə deyək də, bundan 360 çıxdım. 360 cibdədir. Bunu gələcəm üstünə onsuz da. İndi buradan mən 90-la, elə bil ki, məsələn, bunu 90-la çıxsam, burada qalır 180 neçə qalacaq burada? Məsələn, 180 tam onda 3. Bu aralığa düşməyəcək. Ona görə 90-la gəlin bunun adını dəyişməyib. Bunun adını gəlin 270-dən dəyişək. 270-dən də ad dəyişə bilərəm. 270 çıxsam qalacaq 0 tam onda 3. Bu hara düşəcək? Düşəcək, məsələn, belə deyək də, bu aralığa düşəcək. Bizə lazım olan aralığa düşəcək. O zaman, deməli, mən bundan elə bil ki, bir 360-dan söhbət gedir, bir də 270 dərəcədən söhbət gedir. Bu eləyir 630 dərəcə. Yəni 360 onsuz da tullayacağım, 270 qalacaq, ondan da adını dəyişəcək. Gəlin bunu belə yazaq. Arq, sinus, məsələn, mən bunun adını belə yazıram. Sinus, tutaq ki, deyirəm, 630 belə yazılır da, 7 pi bölünsün 2. Pi bölü 2 90 dərəcədir. 90'da 7 yabancı da 630 dərəcə. Məsələn, minus 11 yazsam. Həməlim, belə yazaq. Amma burada bir dənə problem var. İncəlik var burada. Dikkat edin, qulaq as. Mən burada, həməlim, düşürdə 0 tam onda 3 dərəcə edirik. Mənfi 0 tam onda 3 dərəcə edirik. Olsun, mənfi 0 tam onda 3 dərəcə düşə bilər burada. Amma burada kosinus 11-də, gə birinci çevirməni eləyəndə görək düz olacaq. Çevirməni eləsəm olacaq burada. Sinus 360-ı tutuladım, qaldı 270. 270-dən dəyişəndə olacaq kosinus, amma 3-cü qrupa düşdüyü üçün olacaq 11. Qalacaq mənfi. Ki o zaman biz məcburuq bunun yerini dəyişək ki, mənfi də qalmasın. Elə bir bunu yazıram, belə. Burada mənfi qaldığı üçün bunu yazıram arc sinus, sinus 11 minus 7 pi bölü 2. Bunu uca qabağa mənfi keçirsən filan dəyişəcək. Və yaxud da məsələn burada mənfi yazsaydın olardı. O da olardı. Onsuz da mənfi tək funksiyada içəri sala bilərdik.
İndi buradan bir-birini aparacaqlar. Qalacaq 11 minus 7 pi bölək 2. Bu biraz samballı sual sayıla bilər. Keçək. Üçüncü suala baxaq. Qiymətlər oblastın deyik. 2 üzərində də bunlar. Görün, neyəcəm mən? Biz burada birinci növbədə bilirik ki, bunu mən nəsə kəsrin sürətində olan 19-u 16 minus x plus 3 kimi parçalasam bölünsün. 4 plus kök altında x minus 3 deyilmi? Yuxarını a minus b a plus b kimi açsam x minus 3 4 plus x plus 3 bölək 4 plus kök altında x minus 3. Bunlar getdilər. Qalıq yerdə 4 minus kök altında x minus 3. İndi buradan başa düşürəm ki, bunun qiyməti oblastı get-gedə azalır. Düzdür mü? Get-gedə azalır. Ən böyük qiyməti çünki 4 minus da axı bu. Ən böyük qiyməti olsun 4. Çünki bu kəsrin kökün qiyməti 0 olsa olacaq 4. Bəs get-gedə azalır olacaq mənfi sonsuzluqdan 4-ə qədər. 2 üzərində mənfi sonsuzluqdan 4-ə qədərdir. 2 üzərində 4 eləyəcək ən böyük qiymətimiz 16. 2 üzərində 0 olsa 1 eləyər. 2 üzərində mənfi 5 olsa 1 bölünsün neçə eləyər. O zaman belə çıxır ki, 0 tam neçə olacaq da belə deyək ki, 0-dan başlayacaq 16-ya qədər. D bəndi. Kiçiklənmişsən, sahəsini soruşur. Gəlin bu şəkili bir dənə kənarda özüm çəkim. Onun üzərində mən bir yaza bilmirəm. Düz bıçaqlı trapesiyadan söhbət gedir. Buranı rəngləyib bizdə. Bir də buranı. İndi O buradı, A buradı, B buradı, M buradı, C buradı, D buradı. AB'ni verib bizə 2, MC'ni verib bizə 8. Toxunanlar bərabər olduğu üçün 2, bura oldu 8. Bu formada yazdıq. İndi mən buradan bunu belə deyək də, belə uzatsam, bura olacaq 2, yerdə qaldı 6. Bura 10 olduğu üçün 6, 8. Deməli, radiusumuz olacaq 6. Trapesiyanın sahəsini taparam. Yarım çevrənin sahəsini çıxıb 2-yə bölərəm. Çünki eynisinin biri buradadır. Məsələn, bundan burada var, bundan da burada var da. Təmbələn orada, olaraq yarıya bölünür. İndi, gəlin belə deyək. Ümumi trapesiyanın sahəsini tapaq. Trapesiyanın oturacağı 2, digəri 8-dir. 2 pi rus 8-in yarısı vuraq, hündürlüyümüz 8-dir. 4 eləyəcək 40. Trapesiyanın sahəsi oldu 40. Okey, nə gözəl. Trapesiyanın sahəsi 40-dir. Gəlin, dairənin sahəsini tapaq. Radius neçədir? 6-dır. S bərabərdir, eləyəcək 36 pi. 36 pi eləyik, yoxsa radiusumuz neçə olmuşdu? Üzr istəyirəm. Radiusumuz 8-dirsə, bura radiusumuz olacaq 4-4. Olacaq 16 pi. 16 pi isə bizə bunun yarısı lazımdır da. Oldu 8 pi. Mən 40-dan elə bir çıxaram 8 pi-ni, trapesiyadan bunu çıxaram. Yerdə qalan bir dənə fikir, sarı ağ, sarı ağ. Yerdə qalanda böləcəm 2-yə. O da olacaq 20 çıxaq 4 pi. B bəndi. Beşinci sual. A-in ardıcılığında bərabərdir 2M minus 7 vuraq sinus pi bölək 2 vuraq 2M minus 1 deyir ardıcılığın 6-dan böyük olan həddinin nömrəsini tapın. Burada birinci növbədə hədd deyirsən, natural ədədlərdən söhbət gedir. Həddlər natural olmalıdır. Ardıcılığın tərifindən biz bilirik. İndi, naturaldırsa, burada N ya tək olacaq ya da cüt olacaq. Tutaq ki, deyirəm, N... Bir dənə məsələn tək deyək ki, fikirək 1 olsun. 1 qoysam olacaq, pi bölü 2 eləyəcək 1.
O zaman elə bil ki, burada aldığım 2n-7 böyük olmalıdır 6'dan. 2n böyüdü 13'dən, n böyüdü 6,5'dən. Tək qoymuşdum, axı, 1 qoymuşdum da, düzdürmü? O zaman tək almalıyamsa olacaq 7. Hə, 7 qoyanda həqiqətən də ödəyik. Sən yoxla bax. 7 qoysan olacaq. A7 bərabərdir. 7 vuraq. Sinus 7-ni qoyanda eləyik. Elə bir orada olacaq 13 vurulsun. Pi bölü 2. O da tək olduğu üçün eləyəcək bizdə. Elə 1. Cavab alacağım 7. 6'dan böyük olacaq. Məlim, bəs cüt qoysam. Tətdaq gəl cüt qoyaq. Məsələn 2 qoysam. 2 qoysam bura eləyəcək. 4-1, 3, 270 dərəcə alınacaq burada. 270 dərəcə alınacaq. O da olacaq mənfi 1. 2n-1 olacaq, məsələn, vıraq mənfi 1, böyükdür 6'dan, 7-dir. 2n-7 kiçikdir, mənfi 6'dan, 2n kiçikdir 1'dən, n kiçikdir 0,5'dən. Belə bir hədd ola bilməz axı, o zaman elə cavabımız bayaq tapdığımız 7'dir. Görün indi 6-cı sual nə gözəl bir həll olacaq. Log f(x) bərabərdir loqarifma 3-də 1-dən x kvadrat minus 6x. Biz bilirik ki, loqarifmanın bax bu əsası 0 ilə 1-in arasında olanda deməli azalmağa gedir. Amma burada təkcə buna azalan deyə bilməzsən. Məlim, həmişə azalandı. Xeyr, buradakı funksiyaya baxacaqsan. Bu azalmadsa, buradakı da azalsa o olar artan. Əgər buradakı artsa, bu azalmağa gedir. Burada artmağa gedirsə, deməli o zaman olacaq azalan. Deməli belə yadda saxlayırıq ki, məsələn bizə bu azalandırsa, əgər birdən böyük olsa, artan olsa, artması üçün bunun artması lazımdır. Yox, bu azalandırsa, bizə bunun artması üçün, bana deyək, artması üçün istəyirsə, bunun da azalması lazımdır. Azalma azalma olmalıdır ki, o artan olsun, belə deyək. Deməli biz gəlin x kvadrat minus 6x'in azalmasına baxaq. Gəlin x kvadrat minus 6x'in birinci qrafikini qıraq, baxaq. Törəmə ilə məlim, boş ver. Gör nə qəşəy yolu var. 0,6 deyil mi bu? Bizə bunun birinci növbədə yadda saxla ki, azalması lazımdır. Məlim, hara qədər azalır bu? Normalda bura qədər azalır bu. 3-ə qədər. Amma biz bunu götürməyəcəyik bu hissəni. Çünki bu, loqarifmanın içərisində mənfi ola bilməz. O zaman bu hara qədər azala bilər? 0-a qədər azala bilər. Belə çıxır ki, bu azalacaq. Mənfi sonsuzluqdan 0-a qədər azalacaq. 0-da olan bəzdə, düzdürmü? Mənfi sonsuzluqdan 0. Azalacaq ki, aşağıda azaldığı üçün olacaq artma. Şey sualdır. Məlim, mən bunu ikinci görkəm limiti gətirmək istədim, alınmadı. Sən birinci görkəm limiti gətirmədə, sən bunu apaq yerinə qoy. Limit x yaxınlaşır 0-a. Olacaq belə deyilir. 1 plus kosinus x üstündə 2 sinus x minus 1 deyil. Yerinə 0 qoysam, olacaq 1 plus kosinus 0, 2 sinus 0 çıxaq 1. Bu olacaq. 1 plus kosinus 0, kosinus 0 edirik 1. 1 plus 1, 2. Sinus 0'da 0 edəcək, mənfi 1. O da olacaq 0,5. Yəni 2-də 1. Bu da rahat sualdır. Biz bilməliyik ki, içərdəki 3 bucağın perimetri təbii ki, çöldəkindən kiçik olmalıdır. X plus y-in alabiləcəyi qiymətlərin sayını soruşur. Yəni, içərdəki 3 bucağın perimetri x plus y plus 10 kiçik olmalıdır. Kiçik olmalıdır. Nədən? Kiçik olmalıdır çöldəkinin perimetrindən. 7 plus 9 plus 10'dan. X plus y kiçikdir 16'dan. Eyni zamanda x plus y içərdəki 3 bucaqda belədir də x plus y 10 deyil. İki tərəfin cəmi 3-cüdən böyük olmalıdır. 10'dan böyük olmalıdır. O zaman 10'dan böyük 16'dan kiçik 11, 12, 13, 14, 15, 1, 2, 3, 4, 5 dənə qiymət ola bilər. Parçasının ən böyük qiymətini tapın deyir. Deməli, burada belə deyək də. Ən kiçik tam qiymətini tapın. Bunu mən tam kvadrata ayırmaq yolundan göstərə bilərəm sənə. Məsələn, belə arc kosinus x minus pi böl 2-nin kvadratı, minus pi böl 4. Pi kvadratı böl 4 olur da. Pi kvadrat böl 4, bəli. Bunun ən kiçik qiyməti 0 olduğu üçün olacaq mənfi pi kvadrat bölək 4.
Bunun da belediye de bundan başlayıp ha derecede müsbet sonuçlara kadar gidebilir mi? Xeyrinde orada böyle bir şey vardı. Çünkü bu kosinusunda mesela en büyük kıymeti pi'di filandı. Yani en küçük kıymeti bu olduğunu bilirik. Bundan geçici de büyüyecek. Ama ha kadar mi? Akosinus pi olsa en büyük kıymeti pi de belediye ki. Pi'ni koysam olacak burada. Alacağım mesela sıfır. Böyle. İndi burada biz menfi pi kvadrat böl 4'ün en küçük kıymet olduğunu görürük. Pi kvadratının 3 tam 14 olduğunu bilirim. Kvadratı çizsem 9 tam neyse 4'e bölsem eləyəcək menfi 2 tam tutaq ki deyək hop 10'da 5 neyse bu formada geçsin. Bundan başlayacak. Gidəcək tutaq ki harasına kadar gidəcək. Buraya kadar bir ədədə gidəcək. Bizə o önemli değil de yani ona göre onu tapıram. Menfi 2 tam neyse başladığına göre bunun olacağı en küçük kıymeti tam kıymetlerine göre menfi 2. Şey. 10. sual biraz vaxt aparan sual idi. Yani suallar içerisinde. A bərabərdir. Ortak olmayan sağda var. Gel bunu parçalayaq. A 18'dir. 18 2 vurulsun. 9 kim parçalasam. 2 üstünde 2'yim vuraq. 2'yim. Belə parçalayıram bir dəfiyə. Sonra 9'un əvəzinə yazıram. 3 üstünde 2 deyil. 3 üstünde 4'yim vuraq. 3 üstünde 2'yim. B bərabərdir. 12 4 vur 3 kim olsa 4 2 üstünde 2m 2 üstünde 2n vuraq 3 üstü m vuraq 3 üstü n. İndi hörmətli müəllimlər diqqətlə baxın. Burada ortaqlar 2 üstü m 2 üstü m ortaqdır. Elə bir baxaq da məsələn burada 2-dən üstünü n-dən bir dənə var, burada 2 dənə var, qalacaq bir dənəsi. Burada 3 üstü m-dən bir dənə var, burada 3 üstü m-dən 4 3 dənəsi qalacaq. Burada 3 üstü n-dən bir dənə də qalacaq 3 üstü n-dən bir dənəsi. Yuxarıda bir dənə, yuxarıda iki dənə, aşağıda bir dənə deyil. Bu ortaq olmayanları tapıram. Bu ortaqları tulladım getdi. Qaldığı yerdə bu. Yuxarıda 3 üstü 3m, 3 üstü n ortaq olmayan sahada vurğularının sayı. Yuxarıda 3-dən 3m plus n-də nə var? Aşağıda isə 2-dən n-də nə var? Ortaq olmayan sahada vurğularının sayı 11-dir. Yəni qüvvətlərin cəmi də belə deyək. 3m bunun sayı 3'lerin sayı neticisidir 3m plus n dənə. Bəs 2'lerin sayı n dənə. Cəmi 11'dir. 3m plus 2m bərabərdir 11'e. İndi bu yeri seçmədi. N'e 1 versəm burada olacaq 3. 2 versəm olmaz. 3 versəm olmaz. 4 versəm burada olacaq 1. Mənə deyir ki ən böyük qiymətini tapın. Bunun cəmi 4 edir və 5 edir. Ən böyük qiymət dediyi üçün olacaq 5. Keçirəm 11-ci suala artan sırayla, yəni kiçikdən böyüyə. Baxın, A bərabərdir, B bərabər, C bərabərdir. 3-cü dərəcədən 2 budur, 4-cü dərəcədən 3 budur. Gəl hələ bunları müqayisə edək. Burada 12-ci dərəcə getirsəm, burada olacaq, bu 4-ə vursam, bunda 4-ə olacaq. 2 üstü 4 olacaq 16. Bunu 12 eləsəm, 3-ə qüvvətim vurduğuma görə 3 üstündə olacaq 3, 27. Baxıram ki, B daha böyükdür. A kiçikdir B-dən. Artan sıra, yəni A-dan B-yə. Fikir verirsinizsə, bax, eyni belə deyə də, alqoritmlə gedir. 3, 2, 4, 3. Bu birisini verib ki, bizə 5, 4. O zaman belə çıxır ki, C daha böyük olacaq da. Məlim, mən 20-ci dərəcə getirib tapmışdım, olar. Amma mən belə deyirəm ki, daha rahatdır. Yəni, onsuz da qanun uyğunluğa bax. Get-gedə ədədlər böyüdüyücə, məsələn 3, 2, 4, 3, 4 üstü deməli böyük olduqsa, 5, 4 daha böyük olacaq. Yəni yoxlayıb da baxa bilərsən. A, B, C oldu. O da olacaq bizdə C bəndi. Funksiyanın təyin oblastını deyir. Qüvvət kəsirdisə, biz demişik ki, tangens x minus 1 böyük bərabər olmalıdır sıfırdan. Amma eyni zamanda bunu aldıq da biz belə deyək ki, burada alıram ki, təyin oblastı deyirdi. Hələ bunu yazaq. Tangens x böyük bərabərdir 1-dən. Buradan alıram ki, tangens x 1-dən böyüdür. Bərabərsini həll eləmək istəyirəm də bunu. 1-dən böyüklər. Hara qədər asimtotların pi böl 2-dir. 1 alır pi böl 4-dür. Deməli, pi böl 4-dən başlayacaq bu. Hara qədər gedəcək? Pi böl 2-yə qədər. Pi böl 4 plus pi k pi böl 2 plus pi k'ya qədər getmiş olacaq.
Cevap hansı olacaq? B bəndi. 13-cü sual super sual idi. Qəbulov formalı sual düşmüşdü, amma burada biraz daha çətindir. 13. Gəlin, bu fikirsən, burada biraz qabağa görə neyir bilirsən? Pi var da, yəni burada məsələn belə deyik ki, çevrə, dairəyə getirsəm daha yaxşı olar bunu. Bunları əvəz etməklə filan işləmək olar, amma bunu qrafikdən daha yaxşı görə bilərsən. Məsələn, gəl bunun birinci, kök altının qrafikini quraq. Hələ gəl köksüz quraq. 20 minus x kvadratı plus 8x bərabər də 0. X kvadratı minus 8x minus bərabər də 0. Mənfi 2, müsbət 10. Bunun kökləri mənfi 2 və müsbət 10-dur. Belə deyək də. Ən böyük qiymətini tapmaq üçün törəmə ilə tapa bilərəm. Və yaxud da x minus 4-ün kvadratı plus. Buradan da belə deyək ki, bunu. Mənfi x minus 4. Plus 36 eləsəm, bizim dediyimiz alınacaq. Deməli, belə çıxır ki, bunun qrafiki, bu iş sən belə deyək, bizə mani oldu. Bunun qrafiki bu formada bir qrafikdir. Ən böyük qiyməti 36-dır, mənfi 2-dən keçir, bu formada bir qrafikdir. İndi bu kökün altına girdiyi üçün ən böyük qiymət 36 olacaq 6. Qrafiki belə bir qrafik olacaq. Kökün altında aşağı hissəsi lazım olmayacaq. Belə bir qrafik oldu. İndi fikir verirsinizsə, buradan buraya qədər məsafə nədir? 6. Buradan buraya qədər ortada mənfi 2-dən 10-un ortası olacaq 4. 4-dən 10-a qədər 6, buradan buraya qədər də 6-dır. Fikir verirsən, elə bu bir dairə, yarım dairə alanında 6-6-6, radiusu 6 olan bir alandır. Bizə, belə deyək də, bunun 4-dən 10-a qədər olan, bax, integral 4-dən 10-a qədərdirsə, bu hissəsinin sahəsi lazımdır ancaq. Yəni, dairənin 4-dən 1-inin. Dairənin sahəsi S bərabərdir, pi erin kvadratı oldu 36 pi. Bizə də onun 4-dən 1 lazım olduğu üçün 4-ə böləcəm, cavab edəcək 9 pi. 9 pi olacağımız da olacaq bizim D bəndi. On dördüncü sualımız. Radius 3 olan kürə daxilinə çəkilmiş silindirin yan səthinin sahəsi bu qədərdir. Silindirin yan səthinin sahəsi 2 pi r h bərabər 9 pi-yə. Belə bir şey qaldı. Kürə budur. Bunun daxilini çəkilmiş bir silindirdən söhbət gedir. Biraz başqa rəngdən göstərək ki, rahat görünsün. İndi bu, buradan buraya da məsələn mən çəksəm, kürənin radiusu 3 olduğu üçün bu olacaq 6. Bura H-dır, bura nədir? 2 R-dir. Mənə deyir ki, silindirin ox kəsinin diaqonalının oturacaq arasında qalan bucağın dərəcə ölçüsünün böyük qiymətini. Bura alfa deyək. Məsələn, sinus alfa nəyə bərabərdir? H bölək 6-ya. Qarşıdakı katlinimdir. Kosinus alfa nəyə bərabərdir? Kosinus alfa bərabərdir 2 R bölək 6-ya. Bunların hasilini yazsam, sinus alfa, kosinus alfa bərabərdir. Məxrəc olacaq 36, yuxarı olacaq 2 r h. 2 r h-ı bəyəxları tapmışdıq ki, 9-dur. Gətirib 2 r h-ın yerinə yazacağım, 9. Sinus alfa, kosinus alfa bərabər 9 bölək 36. Hər tərəfi 2-yə vursam, burada olacaq sinus 2 alfa bərabərdir 1 böl 2. İndi məlum məsələdir ki, 2-də 1-i sinus 30 dərəcədə alır, 150 dərəcədə də alır. 2 alfa, ha, alfa demirəm. Məlum, alfa 150 olan məzə axı, düz bucaqlı. Alfa demirəm, 2 alfa deyirəm. 2 alfa 150 dərəcədədir 2-də 1-də. 30 olsa, alfa bərabər 15. 2 alfa bərabər 150 olsa, alfa bərabər 75. Y bəndi, böyüyün soruşduğuna görə. 15-ci sual maraqlı bir sualdır. İ üstü N bərabərdir, İ yazıram bunu. Deməli, burada N 4-də böləndə qalıqda 1 qalmalıdır ki, İ üstü 1 qalsın da. 4-də böləndə qalıqda 1 qalsa, deməli, bu ilk ədəd 13 ola bilər. 10-dan 23 arasında. 13, sonra 17, 21. Bunların bizdən cəmin soruşur. Bu da eləyəcək 51. Asan sual idi bu. Amma qəşəyə maraqlı sualdır. 16-cı sual əcdaha sualdır. 4 adam 6 mərtəbəli binanın 1-ci mərtəbəsində liftə minirlər.
2, 3, 4, 5, 6 mindiler. A, B, C, D mindiler lifte. İndi burada belə bir şey var da. Onlar müxtəlif mərtəbələrdə cüt-cüt düşəcəklər. 2-2 düşməlidirlər bunlar. Gruplar hansı ola bilər? Məsələn, AB ilə CD ola bilər. AC ilə BD ola bilər. AD ilə BC ola bilər. Başqa qrup var mı? Məlum, CD, AB. Zaten bunlar onsuz da AB'ni seçəndə CD məcburən seçilir. Də cüt-cüt düşəcəklər axı onlar. İndi AC'den mesela AC düşeceyse cüt düşecek. De mesela cüt oldu ki iki nəfərdə belə deyir ki AC düşeceyse BD de mesela belə deyir ki başka bir mərtəbədə düşməlidir. Mesela 4 nəfər olacak. Mesela eyni mərtəbədə düşsə 4 nəfər olacak. Deməli belə çıxır ki mesela burada 3 qrup ayırdıq biz. 3 qrup ayırdıq. Birinci gəl qrupçunu tapaq. AB neçə yerdə düşə bilər? Mesela bu AB CD'den söhbət eləmirik. AB məsələn, birinci mərtəbədə misal 6 mərtəbədə 1, 2, 3, 4, 5 mərtəbə şansı var bunun. AB 5 mərtəbədə düşürsə, CD burada düşürsə 4 nəfər olar, cüt-cüt deyə düşürlər. İkisi burada düşüb, ikisi də başqa yerdə düşməlidir. Məsələn, tutaq ki, deyirəm ki, AB burada düşübsə, CD isə 4 yer qalacaq. 5 vur 4, 20 hal olacaq. Yəni, AB ilə CD 20 cüt-cüt, 20 yerdə düşə bilər. Belə qrupların sayının 3 olduğu üçün, tapdığım 20-ni də 3-ə vuracam, cavab olacaq 60. Hovuzun 4'te 1, 3'te 1 hissəsində 4 nasos, 4 nasos, 3'te 1 hissəsini 6 günə, 3'te 1 hissəsini 6 günə. Deyir ki, neçə nasos hovuzun yarısını 8 saata, burada gəl o zaman saata çevirək bunu, 6'ını 24'e vursam 144 saat eləyəcək. Saat. İndi, nasoslar işçilərdir. İştibası da bir tane qəşəng qayda deyəcəm bunun için. Bu görülən işdir də, yəni hissəsi. Bu da zamandır. Yadda saxlayın ki, tənasibdə belə bir gözəl cümlə deyirəm ki, iş harada varsa düz mütənasibdir, yoxdursa tərsdir. Birinci tənasiba baxaq. İşçi ilə işdir. İşçi ilə işdir. İş var mı? Var. O zaman düz mütənasibdir. Düz mütənasib olanda çarpaz, tərs mütənasib qarış-qarışıq. İkinci tənasib işçi işlə zamandır. Yenə iş var mı? Bəli, düz mütənasibdir. 4 vuraq. 2'de 1 vurak. Bu belə gəldik. Sonra belə gəldik. 144 bərabərdir. X vurak. 3'de 1 vurak. 8. Buradan alıram ki X bərabərdir. X bərabərdir. Vaxtım gedməsin. Hesabı özünüz eləyirsiniz. 108 B bəndi. 18-ci sual çox sadə bir sualdır. Logaritma 9'dan 125 değil. O 125 ne demekti? 125 5 üstü 3 logaritma 5 üstü 3 qabağa keçdi 3. Aşağıdakı 9 3 üstü 2'dir. Böyle 2 keçdi qabağa. Bərabər A. Logaritma 3'dən 5 bərabər A vuraq 3'dən 2. Bu qalsın belə. İsə digərinə. Logaritma 5'dən 45 değil. Bərabərdir. Logaritma 5'dən 5. Logaritma 5'dən 9 bərabərdir. 5'dən 5 edirik 1. 9'un əvəzinə yazıram 2 qabağa keçdi. Logaritma 5'dən 3. Burada logaritma 3'dən 5'dir. Bunca tərsinə çevirək. Logaritma 5'dən 3 olacaq 3 bölə 2A. Yazıram 1 plus 2 vuraq. 2 vuraq. 2 belə deyək. Nə tərk olacaq burada? 3 bölü 2A. 2'ler gidicek. Qalacaq 1 plus 3 bölü A. Y bendi. XIX test bankında bu forma bir sual var. Söhbət paralelogramdan gedir. A, B, C, D paralelogramdan. Tərəfləri 20 və 16'dır. A, C, buraya belə deyelim. Vektor işarələr qoyaq bura. İkisi eyni qoyulmalı da tərəflərdə. İndi buna bir A tərəfi deyək, buna bir B tərəfi deyək. AC vektoru. Biz bilirik ki, AC vektoru bərabərdir. Üç bucaq qaydasına görə A vektorundan B vektorunun cəminə. Birinin başlanğıcı, birinin sonu.
Bir de BD vektoru deyir. Eyni üç bucaq qaydasına görə bura B'dir də düzdürmü? B vektoru. Məsələn, indi burada B vektoru bərabərdir A'nın başlanğıcı BD'nin sonu. Buradan BD'ni tapsam olacaq B vektoru minus A vektoru. İndi mən AC ilə BD'nin skalar hasını istəyir. AC vuraq BD'ni istəyir məndən. Buradan alıram ki, A vektoru, B vektoru plus A vektoru vuraq B vektoru minus A vektoru. Bu da müxtisir qramatisinin görə B kvadrat minus A kvadrat olacaq. Böyük tərəfimiz olur 2400 çıxaq 256 bərabərdir 144'e. Yirminci sual. Sadə bir sualdır. Deyir, tənliyinin kökləri olarsa tangens alfa plus beta'nı tapın. Tangens alfa plus beta bərabərdir. Tangens alfa, tangens beta 1 minus tangens alfa, tangens beta. Tangens alfa plus beta'mız yuxarıda olacaq 3'de 2 kökləri cəmi. Kökləri hasili isə 3'de 1 olduğu için 1 minus 3'de 1 eləyəcək. 3'de 2, 3'de 2 cavab alınacaq 1. Kvadrat tənliyə fikir ver. Ver terimə görə. Köklər x1 bərabər tangens alfa, x2 bərabər tangens beta deyil. Oradan yazdıq. Hmm. 21-ci sual maraqlı bir sualdır. Bizdən KC X soruşur. Deməli, müəllimlər, burada neyin yiyək? Görün, nə qədər düz cavab, üç cavab var. Burada bir alfa yazar, burada bir beta. Alfa, beta cəmi neçə dərəcədir? Müəllim, 90 dərəcə. Niyə? Çünki burada biz görürük ki, 90 dərəcə bir dənə var da. Bu da 90 olduğu üçün alfa varsa məcbur beta yazaq ki, 90 dərəcə olsun. Beta varsa məcbur və yazdım alfa olsun. İndi bu üç cavabdan bu üç cavaba bir oxşarlıq var. Çünki alfa, beta varsa oxşarlıq. Burada beta'nın qabağında 10 var. Yuxarıdakı 3 bucaqda. Aşağıdakı 3 bucaqda beta'nın qabağında dk var. Bərabərdir. Yuxarıdakı 3 bucaqda hipotenuz 20'dir. Aşağıdakı 3 bucaqda hipotenuz 10 ile 20 30'dur. Buradan da olacaq dk bərabərdir 15'e. Dk 15 isə 20'dən 15 çıxsam olacaq 5. KC'miz 5'dir. Digmi için sonra keçirəm. 5 kök altında LC x minus bu 4 LC x üstündə deyil o. X üstündə mənfi 2'de 1 yazıram bura. Kökə görə 2'de 1, 1 bölünsünə görə yazdım. Bərabər 18'e. 5 LC x kök altında minus 2'de 1 keçid oldu. Plus 2 LC x bərabər 18'e. Bunlar kök altına bir t etsəm, 5t üstə gələk 2t'nin kvadratı bərabər 18. 2t kvadratı plus 5t minus 18 bərabər deyir 0'a. Diskriminat bərabər deyir 169'a. Mənfi 5 plus 13 bölünsün 4 eləyəcək burada 2'yə. Digər isə olacaq mənfi, mənfi 4,5. Bizə kök altından əvəz edəyimiz üçün mənfi lazım deyil. LC x kök altında bərabər 2. LC x bərabər 4. X də bərabərdir 10.000-ə. 10.000 olduğu üçün olacaq cavabımız Y bəndi. Çox sadə bir sualdır. Sinus kvadratı x minus pi böl 6. Minimum nöqtələrini tapın. Sinus kvadrat olduğu üçün burada ən kiçik qiymət bunun sıfırlarıdır. Sinusun sıfırları, yəni bunu sıfıra çevirən qiymətlər x minus pi böl 6 bərabər pi k-ya, x bərabərdir pi böl 6 plus
PK'lar. Beyefendi. Mən tövbə ilə yazmışdım. Olar ama yani benim dediğim daha kısadır da. 24. Köşe altında x kvadratı minus 4'ümüz. Bizim belə deyək də gəl mənim, mən buna t demək istəyirəm. Səncə, tamam, t deyək. Lak, tutaq ki də indi. Bu olacaq t plus 9 bölü t kiçik bərabər aldı. T təbii ki müsbət ədəd olduğu üçün çarpaz bilərəm. Burada mənim t minus 3'ün kvadratı bərabərdir. Kiçik bərabərdir 0'a. Burada ancaq t minus 3 bərabər 0. T bərabər 3. Apar t'nin yerini 3 qoysam. X kvadratı minus 4 bərabər 9. X kvadratı 13. X bərabər plus minus kökdə 13. Ədəd kimi aldıq. C bəndi. Keçirik. 25-ci suala. 25-ci tip sualı biz çox işləmişik. Bir bölünsün x plus y. Bir bölünsün x plus z. Bir bölünsün y plus z bərabərdir 2-də 1. O vaxt ola bilər ki, bu 6-6-6 olsun ki, yuxarıda 6-da 3 alınsın. 6-da 3 alınsın. İxtisar geçsin, qalsın neçə? 2-də 1. Deməli, x plus y əgər 6-dırsa, y plus z 6-dırsa, x plus z əgər 6-dırsa, bunların hamısını toplayıram. 2 x plus 2 y plus 2 z bərabər 18. X plus y plus z bərabər 9-a. Y bəndi. Hə, gəldik bu suala. Bu sual konkret hazır düsturu var. Yəni, çıxartmaq sənin üçün çətin olar. Hazır düsturu öyrənsin, daha yaxşı olar. Deməli, hazır düsturu necədir? O məsafəmiz, o, o, bir məsafə, o, bir, o, iki məsafəmiz bərabərdir. R kvadratı minus R kvadratı minus iki R R ortak toxunanda 2 R R üstü var, 2 çöl deyilir. Burada isə R kvadratı minus 2 R R. Deməli, o, o bir 4-dirsə olacaq burada 4 bərabərdir. Kök altında R kvadratı minus balaca R 3 olduğu üçün olacaq 6 R. Burada olacaq r kvadratı minus 6 bərabər 16-yə. R kvadratı minus 6 minus 16 bərabər 0. Mənfi 2 ilə müsbət 8 olacaq. Təbii ki, bizə də olacaq müsbət 8. Bu düsturu əzbərləsəz sizin üçün faydalı olar ki, bucağın daxilinə və xaricdən seçilmiş çevrələr arasında məsafə tutur. Yəni ki, bəziləriniz bilirdiniz bunu. Bilməyənlər də öyrənmiş olarlar. Deməli, məqdəz 24 endisə, biz bunu adım olarak çox işləmişik. Bunu deyilirdi, parçalayırdı. 2 üstündə bunu məsələn yaz, 2 üstündə bunu yazmaq olar. 3 yəni vurulsun, 3 üstündə n-dir o. Bu məxrəcədir. Biz də bunu tullamalıyıq ki, sonlu olmaq üçün 3-dər olmalı deyil. Qaldı 1 bölünsün, 2 üstündə, elə bir 1 bölünsün. Məxrəc oldu 2 üstün 3 yəni. 2 üstün 3 yəni. Düzgün keçirilən söhbət gedirsə, qüvvətlərindən bir dənə əsgi olmalıdır. Yəni, 2 üstündə 3-in minus 1-də olmalıdır. Məxrəcdən bir dənə əsgi sayda olur da, belə deyək. Bərabərdir 511-dən əsə, 2 üstündə 3-in bərabər 512, 2 üstündə 3-in bərabər 209, 3-in bərabər 9, n də bərabər deyir, 3 tapmış olacaq. Mən də rəy soruşur n-i, c bəndi. ...28-ci sualımız. Daxilində sifirə seçilmiş düzgün kəsik 4 bucaqlı piramidanı. Düzgün kəsik 4 bucaqlı piramidanı seçək biz. Oy, piramida deyil, mən konus seçirəm. Deyir burada sferiqa çəkilmiş düzgün kəsik 4 bucaqlı piramidanın oturacağının diaqonalları fərqi. Diaqonalları cəmində, məsələn bunun diaqonalı var, bunun da bir diaqonalı olsun da, bunun birini diaqonalı D1 deyib, buna D2 deyib. Fərqi, D1 minus D2 fərqi cəmində 4 dəfə kiçikdir. D1 plus D2. Bunu da sadələşdirək, 4D1 çıxar, 4D2 bərabərdir
D1 plus D2'ye. Buradan ona üstüne D1 beraber 5 tane D2. Çünkü mən ne işleyeceğim ona? Buraları beraberleştirmek için birinci övrede burada 5 üç misilleri fikirleştim. Ben bunu yazıram 10'dan 6. 2'ye bölünürlük de olsun ki işim rahat olacak. Ve bunların yanında bir kökü de 2 koyuram. Rəyim belə istəyir. Çünkü biraz esinliyəcək bunu koyuram. 10 kökü de 2 ve 6 kökü de 2. Deməli yuxarıdakı diagonal olsun 6 kökü de 2. Aşağıdakı diagonal olacaq 10 kökü de 2. İndi bax izaha. Mənə deyir ki, yan üstündən oturacaq arasındakı kosinusunu tapın. Deməli bunun daxilini bir sferə çəkib. Bu bir trapeziyanın daxilini elə bir kimi çevrə çəkib kimi düşünə bilərsən. Burada əgər bu 6 kökdə 2-dirsə tərəfimiz olacaq da 6. Burada 10 kökdə 2-dirsə tərəfimiz oldu 10. 6 ilə 10-sa tərəflərimiz. Bunlar 16 ilədir üçün yan tərəflər olacaq 8 8. Buradan bunu çəkib endirsəm. Burada 6 olduğu üçün yerdə qaldı 2 2. Bu alfadır. Mənə deyir ki kosinusunu tapın. Kosinus alfa bərabərdir 2 katdin hipotenuza nisbət 2 bölək 8 0,25. Bir şey oldu. Beyvəndi. Altmış itib 30% düz məlum var. 60 litrdirsə, 30% dedirsə, yəni 0,13 bunun. 18 litr duzumuz var. Duz, 2 kilogram deyək buna. Qaldı yerdə 42 litr suyumuz var. Məsələn, davam oxuyuram. Duzdan deyir ki, çıxırız. Tamam, okey. Əlavə edən su nə qədər? 2x deyil. Əlavə edən suyun həcmin qədər suyun həcmi qədər də 50% duz məhlulu əlavə edilir. 2x əlavə edəməmişdilər su. Bunun 50% yəni duz məhlulu. Yəni x duz əlavə edirlər. Normalda 2x deyil məhluldur. O x-i duzdur, x-i sudur. 50% olduğu üçün belə tapdı. Deyir ki, A-dan qarşı 34% oldu. Qarşı maddə 18 plus 2x. Bölünsün ümumi məhlul. 60 plus 5x. Vuraq 100 bərabərdir 34% alındı. Buradan dəfiyə 0,34 yazıq ki, dəfiyədə hesablamanın vuraq olsun da. 18 plus 2x bərabər deyib. 1,7x üstə gəlinsin. 20,4-ə, 0,3x bərabərdir 2,4-ə, x də bərabərdir 8-ə. Ümumilikdə əlavə edilən suyun həcmini məndən soruşur. Su nə qədərdir? 3x əlavə edilir. 3 vuraq 8, cavab olacaq 24. C bəndir. Trigonometrik bərabərsizlik həll edin. Nə güzel bunu deyir, rahat həll edəcəm sizə. Tangens x vuraq kök altında sinus x minus 2-də 1 böyük bərabər 0. Bu müsbətdirsə kök altında. Bu da müsbət olmalıdır. Tangens x müsbət olmalıdır. Bu hansı qüblərdə olur? Bu ya birinci qüblüdür, ya da üçüncü qüblüdür. Eyni zamanda sinus x böyük bərabər kök altına görə minus böyük bərabər 0 2-də 1-dən olmalıdır. Yəni sinus da 2-də 1-dən böyük olmalıdır. Üçüncü qüvdə sinus mənfi olduğu üçün apartırlar. 2-də 1-dən böyük olmalıdırsa bizə lazımdır bu hissə. Bura pi bölü 2-dir. Burada pi bölü 6-dır. 2-də 1-i pi bölü 6-dır. Mənə bəs olan bu pi bölü 6-dan başlayacaq. Pi plus 2 pi k. Hayır edəcək bu. Pi bölü 2, amma pi bölü 2 alınmaz axı tangensə görə. Deməli, burada olacaq belə. Pi bölü 2, pi plus 2, pi k. Cavab olacaq D. Bir şey sorayım. 31 suallar, çox rahat suallardır. Deməli, burada px-in dərəcəsi deyil 3-dür. Mən buna bir x-ı deyirəm.
şu x'in devresine deyip 4'tü. Buna da bir x üstü 4 diye. X üstü 6 bura. P, P, x. Yani P, P, x. Aparım elime x'in yerine bir x kubu koymak. X kubu koymak. Bu olacak x üstü 9. Üstelere 2 x kubu. Çu, çu, x. X'in yerine x üstü 4 koysun. Olacak x üstü 16. Bunun devresi olur x üstü 15. Plus 2 x üstünde 19. Derecem... Çox həddin dərəcəsi də bir həddlərdən böyük olandır. Olacaq 19. A vektorları kollineer deyil, M isə hansı qiymətində vektorları əks istiqamətdə olar. Əks istiqamətdə deyirsə, deməli burada verilənlər M-2 vura A vektoru minus MB vektoru və 2m a vektoru minus m minus 3 b vektoru. Əks istiqaməti kollineer olar. Kollineer qarşı nisbətləri bunların m minus 2 bölü 2m bərabərdir. Mənfi m bölünsü mənfi m minus 3 bərabər olmalıdır. Mənfilər getdi. Buradan deməli çarpazmışsam 2m'in kvadratı bərabərdir m kvadratı minus 5m plus 6. Buradan alıram ki m kvadratı plus 5m minus 6 bərabər 0. Mənfi 6 ilə müsbət 1 alıram. İndi burada bax, önəmli olan nədir? Biz bilirik ki, nisbət K'dır, düzdür mü? K əgər müsbət olsa, bunlar eyni istiqamətlidir. K əgər mənfi olsa, bunlar əks istiqamətlidir. Bizdə əks istiqamətlidir, deməli, ikisindən birini yerinə qoyanda əks istiqamətli olmalıdır. Məsələn, biri qoysam, bunu mənfi 1 bölü 2, əks istiqamətlidir. Mən cavabımız 1 imiş. Mənfi 6 qoysam, mənfi 8 bölü mənfi 12 müsbət olur, deməli, eyni istiqamətlidir. Bizdə bu lazım deyil. Əks istiqamətli olmaq üçün cavab olacaq 1. Otuzuncu sual, maraqlı bir sualdır. Kök altında, daha doğrusu tam hissə a minus 4 tam onda 7, minus 2 tam onda 4, tam hissə bərabər deyib 6'ya. Deməli burada, fikirləş ki... Sən fikirləş ki... Səbəb sən indi bunu açanda bu 6 tam neçə olacaq? Yəni 6 tam neçənindir? Mən nə bilim? İndi bax bir nə biləsən görəsən. Bunu açsam tutaq ki olacaq belə a minus 4 tam onda 7 minus 2 tam onda 4 bərabər mən 6 tam onda 6 yazmalıyam ki bu keçəndə tam hissəyə bərabər olduğu üçün tam ədəd olmalıdır. Deməli burada 6 tam onda 6 imiş. Burada olacaq a minus 4 tam onda 7 bərabər də bu olacaq 9-a. Gördüyünüz kimi. İndi burada 9 aldım. İndi məsələn burada artıq mən bilənmərəm ki, bunu açanda a minus 4 tam onda 7, 9 tam neçə imiş? Bunun mənim üçün önəmi yoxdur. A minus 4 tam onda 7, bərabər 4 tam onda, 9 tam onda 8 olsun. A bərabərdir 14 tam, təxmin alırım 10'da 5. Çünki mən nəyə görə? Məndən kök altında a'nın kəs hissəsini soruşur. Kəs hissəsini soruşmur məndən. Bunun ədədin özünə, bunun tam hissəsini çıxıram. Kök altında 14-ün tam hissəsi təxminən 3 tam neçədir? Bizə də lazımdır 3 tam 3-ü çıxmaq. Tam hissəsini çıxırıq. 34-cü sual. Yazıram birinci mötərizənin a minus 2-nin kvadratı plus 1-in kvadratı üstələrinsin b minus 3-ün kvadratı minus 15, daha doğrusu 12 yazın kvadratı, plus 6. Burada baxırıq ki, bunun kvadratı ən kiçik qiyməti 0 olsa, plus 1. Ən kiçik qiyməti olacaq 1, kvadratı 1, plus. Mən burada 0, xeyr, burada gəl 12 olsun ki, 12-dən 12 çıxanda 0 olsun. Nə deyirsən, buraya 0 qoysun, mənfi 12 olacaq, kvadratı 144. Mən bunu ən kiçik eləmək istəyirəmsə, bunu 12 düşünək kvadratına. 12-dən 12 çıxanda olacaq 0, plus 6, cavab olacaq 7. Asan sual edir. Kullar üçün bir terimidir bu. Mən gəl belə bir şey deyək. Ortaq məxrəc edək bizə verdiyini. X1, X2, X3. Yuxarıda olacaq X2, X3. X1, X3. X2,
Bir ikiz içi. Bərabərdir mənfi 6 bile. Cüt cüt cəmlər bax. İkiz kubu minus 4x kvadratı. Minus x minus a bərabər deyil. Köşləri cəmi cüt cüt cəmlərdən. X1, x2, x2, x3, x1, x3 bərabərdir. Bunun eyni işarı ilə olur. Yəni x'ın eyni işarısını. Yəni mənfi 1'ə. Kökləri hasilə isə x1, x2, x3 tək dərəcə ilə başlayanlarda ən böyük dərəcə tək olanda isə kökləri var sərbəst həddin əksinə, yəni a-ya bərabərdir. Apaq bir yerinə qoysam, cüt-cüt cəmlər oldu, mənfi 1, hasil 6 bərabər, mənfi 1 bölü 6, a bərabər olacaq 6-ya. Yebəndi. Sualın sualı maraqlı bir ama asan sualdır. Fof belə demək bu. Minus f mənfi. F 2-ni hansında ödəyir? Ortalaçında. Düzdür mü? Burada ödəyir. 2-ni qoysam olacaq f 2 f 2 bərabərdir. 2 vurar 2 plus 3 olacaq 7. F 2 7 isə bu olacaq f artı 7 minus f mənfi 10. İndi fikirləş burada, bizdə nə aldıq? Biz aldıq artıq F7. 7 harada ödəyir? 7 burada ödəyir. 7-ni qoysam olacaq 49 plus 1 olacaq 50. Çıxar. Mənfi 10 harada ödəyir? Mənfi 10 ən yuxarıda ödəyir. Olacaq 2 çıxar. 3 vurar mənfi 10 eləyəcək burada 32. Daha doğrusu 32 eləməz. Burada eləyəcək bizdə hədə 32 eləyir. Bu oldu 32. Cavab olacaq 18. Bu da rahat soru idi. Binomun açışını irrasiyanın həddlərin sayını tapın deyir. Birinci biz qayda kimi öyrənmişik, irrasiyanların sayını tapmaq. Birinci qüvvətlə açmaq üçün 4-ə bölünərək olmalı. 4n düşünək. 4 Digər qüvvətini açmaq üçün 6 olan ədədlər olmalıdır. 6M deyək. Qüvvətlərin cəmdə həmişə nəyə bərabər? 70-ə. Hər tərəf 2-yə bölsən, 2M plus 3M bərabər olmalıdır 35-ə. 2M bərabərdir 35 minus 3M. M bərabərdir 35 minus 3M. Bölünsün nəyə? 2-yə. Baxıram ki, M-ə 0 desəm ödəməz. 35 bölünməyəcək. 1 desəm 32 ödəyəcək. M bərabər deyək. 1 desəm ödəyəcək. 2 desəm ödəməyəcək. 3 desəm ödəyəcək. 4 desəm ödəməyəcək. Təkrar ödəyəcək. Deyək ki, ən böyük məsələn 11 qoysam olacaq 33. 13 qoysam mənfi olar. 11 qoysam, yəni onda harmanda 35 minus 3M böyüdür 0. M kiçikdir. 11 tam neçə? Yəni 11 qoysam, baxıram ki, bizdə ödəyəcək. Deməli, M-in qiymətləri sayı, elə bu ki, 1, 3, 11 deyil. 11-dən çıxan 1, 2-yə bölüb 1, 1, cavab olur 6 dənə. Deməli, bizim rasional həddlərimizin sayı 6-ymış. Üstü 70-dirsə, ümumi həddlərin sayı 71-dir. 6 dənəsi rasionaldirsə, yerdə qalacaq 65-i irrasional. Qəşəy sual idi. Bu 38 miqyasına düşən çox sadə bir sualdır. 2x plus 1 minus 6 z-də paralel deyirsə, deməli o birisini də belə deyək də normala eyni olacaq. Minus 6 z plus d bərabər 0. Sərbəstləri fərqli olur. A nöqtəsini keçibsə apar yerinə verirəm. 2 plus 0 minus 24 plus d bərabər 0. D bərabər 22. 2x plus 1 minus 6 z plus 22 bərabər 1 0-a. Al bəndi. Otostopuz da basit bir sualdır. A nöqtəsinin koordinatlarını verib bizə 4, 3. B-nin koordinatlarını verib mənfi 1, 3. C-nin koordinatlarını verib 0, mənfi 5. Ağırlıq mərkəzinin koordinatlarını necə tapırıq? C-nin sonuçta B-C deyib. Ki, ağırlıq mərkəzinin koordinatlarını tapmanın vəzifəsi yoxsa 3 dənə koordinat toplayırıq. Elə bu ki, x1, x2, x3 bölürük 3-ə. Yəni, buradan 4 minus 1 plus 0 bölə 3 eləyəcək 1. Deməli, C-nin koordinatı oldu 1. Bəs digərinin koordinatı 3, 3, mənfi 5 toplayan deyirik 1, 3-ə bölsəm olacaq 3-də 1.
B'den C'ye de mesafen soruşursa iki nokta arasında bir mesafe düsturunu esasen x minus x bir olacak 2 kvadratı 4 üstelik 3 minus 3 de 1 edilir 3 de 8 onu da kvadratı eləyəcək 9 da 64 kök altında bu da eləyəcək 3 de 10 40 nömrəli sualda qəbul düşən tipdədir. Gəlin yuxarıda 2'ye bıraq toplayaq. Çünki bizdə aşağıda çan parmaq sinyalı o kəsirmə lazım deyil. 6x plus 4y üstə gələk 2x bölünsün x plus y bərabər 12'yə. Aşağı olduğu kimi qalsın x plus 3y minus 2x bölünsün x plus y bərabər 2'yə. Toplayanda bura getdi. 7x plus 7y 14'ü x plus y bərabər 2'yə. X plus y 2 tapdım sadəcə aşağıdakında yerinə qoyaq. Şey bir şey olacaq. X plus 3y minus 2x bölünsün. X plus y'nin yerine 2 yazdım. Beraber 2. 2'ler gitti. X plus 3y minus, minus x beraber 2. X'ler gitti. 3y beraber 2. Y beraber 3'de 2. Y 3'de 2 ise x olacağı 3'de 4. 3'de 2 ve 3'de 4 tapmışam. Adam da benden 7x minus 7x'in yerine 3'de 4 yazsam, minus 5y'de 3'de 2 yazsam, bu da eləyəcək 3'de 18, 6. Ha, bu qədər məlumlar. Cavab oldu 6, A bəndi almış oldu. Bax, şu ümumilikdə çox qəşəy bir sınav idi. Normal sınavlarda hər bir çətin idi, deyəlim sizə. 56 dəqiqə mən izah elədim. Təbii ki, bu sınavı mən əvvəlcə görmüşdüm. Siz belə deyək ki, bunu... Yəni 1 saat yarıma, 1 saat 40 dəqiqə işləməyiniz normal bir haldır. Səhvlərinizə baxıb öyrənə bilərsiniz buradan. Sağ olun, salamat qalın, imtahanda uğurlar hər birinizə.